Şirvan şəhərində 20 şəhid ailəsi və Qarabağ müharibəsi əlilinə mənzil verilib. Əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə verilən evlərin təqdimat mərasimində bildirilib ki, 2018-ci ildə Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinin nəzərdə tutulduğundan 3 dəfə çox olmaqla 626 mənzil təqdim edilibsə, bu il 934 mənzil və fərdi evin verilməsi planlaşdırılıb. Artıq 246 mənzil verilib. Həmçinin müharibə əlillərinə ötən 265 avtomobil verilib. Cari ildə isə nəzərdə tutulduğundan 3,2 dəfə çox olmaqla 600-ə yaxın avtomobil verilməsi planlaşdırılıb. Bunlardan da 427 avtomobil artıq sahiblərinə təqdim olunub. Çoxdandır bu evi gözləyirdik. İndi Allahın köməyi ilə prezidentimizin Allah canı sağ eləsin, bu evi bizə qismət elədi. Hamısına can sağlığı, biz də salamat onun içində yaşayaq.